aşkar edilmiş insan qalıqlarının torpaqda qalma müddətinə və digər xüsusiyyətlərinə görə onların ən azı 25 il əvvəl basdırıldıqları müəyyən edilmişdir. Həmçinin qeyd etmək istərdim ki, Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin Hərbi Tibb Baş İdarəsi tərəfindən operativ qaydada icra edilən məhkəmə genetik ekspertizasının hazırki mərhələsində 9 nəfər şəxsin şəxsiyyəti müəyyən edilmişdir. Həmin şəxslərdən 6 nəfəri Xocalı rayon sakini, 3 nəfəri isə Xankəndi şəhər sakinləridir. Qeyd edilən şəxslərin anket məlumatlarını diqqətinizə çatdırıram. 1933-cü il təvəllüdlü Əliyev Ağəli Naiboğlu. 1933-cü il təvəllüdlü Əliyeva Sürəyya Behbud qızı. 1962-ci il təvəllüdlü Mahmudov Akif Seydulluoğlu. 1974-cü il təvəllüdlü Səlimov Xəzər Səyavuşoğlu. 1935-ci il təvəllüdlü Səlimova Tamilla Ağamirzə qızı. 1952-ci il təvəllüdlü Nəcəfov Şiraslan Məmişoğlu. Qeyd etdiyim şəxslər hər biri Xocalı rayon sakinləri olmuşlar. Xankəndi şəhər sakinləri. 1954-cü il təvəllüdlü Cavadov Əli Müsüloğlu. 1955-ci il təvəllüdlü İsmailov İsmail Bəhmənoğlu. 1954-cü il təvəllüdlü Məhərrəmova Bəsirə Vəli qızı. İstintaq materiallarına əsasən qeyd edilən şəxslərin hər birinin 26 fevral 1992-ci il tarixdə Xocalı rayonu ərazisində itkin düşməkləri müəyyən edilmişdir. Faktla bağlı toplanmış material Azərbaycan Respublikası Baş Prokurorluğunun İstintaq İdarəsində istintaqa aparılan müvafiq cinayət işinə əlavə edilməklə iddiaya istintaq davam etdirilir. Yerdə qalan şəxslərin kimə məxsus olması istiqamətində işlər görülür. Həyata keçirilən baxış istintaq hərəkəti zamanı qeyd olunan ərazidə hər hansı fərqləndirici nişanın mövcud olmadığını, kütləvi məzarlığın aparılan bərpa quruculuq işləri zamanı təsadüfən tapıldığını, həmçinin meyitlərin dəfninin bastırılmasının kütləvi şəkildə, yəni bir-birinin üzərinə qoyulmaqla həyata keçirilməsi, məhz həmin kütləvi məzarlığının tapılmamasına hesablanmış hərəkətlər olmaqla Cenevrə Konvensiyasının tələblərinin pozulmasıdır.